Çox sayda xarici kütləvi informasiya vasitələrinin nümayəndələri Xocalı soyqırımının ildönüm ərəfəsində Ağdama səfər edib. Xocalı soyqırımının o cümlədən Azərbaycanın digər işğaldan azad olunmuş torpaqlarında erməni vandalizminin, həmçinin dağıdılmış tarixi, dini və mədəni abidələrin dünyaya tanıdılması məqsədi ilə təşkil edilən səfər çərçivəsində Bosniyada törədilmiş Srebrenitsa qətliamından zərər çəkən şəxslər də iştirak ediblər. Faciə zamanı mənim ən yaxınlarım, yoldaşım, oğlum rəhmətə gedib. Ona görə də hər bir ananın, bacının ağrısını çox yaxşı başa düşürəm. Çünki eyni taleyə yaşamışıq. Demək istəyirəm ki, biz sizin yanınızdayıq və istəyərdim ki, bu soyqırımı hər kəs tanısın, hamı xəbərdar olsun ki, burada nələr baş verib. İşğaldan azad olan Ağdam şəhərinə səfər edən media nümayəndələri ilk olaraq Ağdamın Cümə məscidinə gəliblər. Tanınmış fotoqraf Reza Deqati xarici jurnalistlər qarşısında çıxış edərək 1992-ci ildə Xocalı qətliamı zamanı baş verən hadisələrdən danışıb və özünün lentə aldığı fotoları qonaqlara təqdim edib. Daha sonra xarici jurnalistlər öz təəssüratlarını bölüşüblər. Dağlıq Qarabağ savaşı özellikle İtalya'da çok bilinen bir savaş değil ve şeyde bu yıllarda bilinmeyen bir savaş olmaz. Yani bilinmeyen bir savaş olmaz. O yüzden buraya geldim, İtalya'ya aktaracağım, haberleri aktaracağım. İnşallah İtalyanlar biraz daha farkında olacak yani. Özellikle çok kötü bir durum buldum yani ve bugün şimdi Kocala katliamı yıl dönümü unutulmaz bir şey, unutulmayacak bir şey. Unutulursa yine olacak, galiba Dağlık Karabağ'da olmayacak, başka bir yerde olacak. Ama bu örnek dünyaya aktarırsak inşallah yine olmayacak. Böyle bir şey söyleyebilirim. Durum çok zor. Ama inşallah son anlaşmadan sonra bütün Dağlık Karabağ için, Nagorno Karabağ için yeni bir başlangıç olacak. Bura gəlməyimin əsas səbəbi Azərbaycanda Xocalı soyqırımı haqqında sənədli film çəkməkdir. Ona görə də burada ziyan dəymiş ərazilərdə bir sıra çəkilişlər aparacağıq. Biz 29 il keçsə də burada Xocalı soyqırımın izlərini gördük. Əslində ölüm birdir. Amma Xocalıda insanlar ağla sığmaz şəkildə öldürülüblər, vəhşicəsinə, soyuqdan donaraq. Ya ben savaş zamanında da buradaydım açıkçası. Hani hep tarih kitaplarından okuduk burada neler yaşandığını. Xocalı soyqırımı başta olmak üzere ki savaş zamanında da sivillerin nasıl katledildiğini gördük. Ama tabii şimdi bu toprakların özgürleşmesiyle birlikte bu topraklara gelip o anları yaşayanların ağzından dinlemek gerçekten çok daha acı. Ama tabii ki 29 yıl geçmesine rağmen acı tabii ki her zaman çok sıcak, çok taze. Ama en azından artık bu topraklarda Azerbaycan halkı gelip duasını edebiliyor. Kendi topraklarında, kendi yakınlarını anabiliyor. Elbette biz de Türk'üz, kardeşiz. Sizin kayıplarınız bizim kayıplarımız. Bizim de canımız yanıyor. Xocalı katliamı unutulacak bir katliam değil çünkü, bir soykırım. Ama burada gelip en azından Karabağ topraklarında bir dua edebilmek bizim için çok önemli, çok da büyük bir onur.